Balakən rayon polis şöbəsində əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı gecə saatlarında Qullar kəndi ərazisində qanunsuz ov edən 2 nəfər saxlanılıb. Araşdırma aparılması üçün şöbəyə gətirilən həmin şəxslərin Qullar kənd sakinləri Əhmədullah İsmailov və onun qonşusu Ceyhun Rəhimov olduğu müəyyən edilib. Onlardan tüfəng, digər ov alətləri və üzərlərində daşıdıqları çantadan ovladıqları çöl quşları aşkarlanaraq götürülüb. Qonşum oğlanı da götürüb quş ovlamağa getdik. Kənd ərazisində orada ovlayıb, oradan gələn vaxtı polislər saxladı. Axşam idi, quş ovlamağa deyə çıxdıq qonşu ilə. Ovlayıb gələn vaxtı polis əməkdaşları bizi şöbəyə gətdi. Elədiyimiz əməldən peşmanıq. Hər iki şəxs barəsində toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndərilib.